Rusya prezidenti Vladimir Putin 44 milyon əhalisi olan demokratik Ukraynaya hücumunu və nəticədə Avropada sabitliyin pozulmasına, Ukraynanın qərbə yaxınlaşması və bunun Rusiya üçün təhlükə törətməsi ilə əsaslandırır. O iddia edir ki, bu şərtlər daxilində Rusiya təhlükəsiz şəkildə mövcud ola və inkişaf edə bilməz. Amma Ukraynanın bombalanması həftələrdir davam edəndən, minlərlə insan öləndən və milyonlarla Ukraynalı ölkəni tərk edəndən sonra bu sual aktual olaraq qalır. Putin nə istəyir və bu müharibəni bitirmək üçün çıxış yolu varmı? Rusiya Xarici Kəşfiyyat Xidmətinin rəhbəri Sergey Narışkin məsələ ölkənin gələcəyi və dünyadakı yeridir deyir. Putin hərbi müdaxilənin tez bir zamanda qələbə ilə nəticələnəcəyinə inanıb. Amma xüsusi hərbi əməliyyat adlandırdığı bu müharibədən gözləntiləri artıq nisbətən azalmış kimi görünür. Dəqiq bilinən budur ki, Putin Ukraynaya hücumu Rusiya tarixində çox vacib an hesab edir. Onun əsas məqsədi Ukraynanı ələ keçirmək, hökuməti devirmək və bu ölkənin NATO'ya qoşulmaq arzusunu tamamilə yox etmək idi. Ukraynanı hərbiçilərdən və nasistlərdən təmizləmək və 8 il boyu Ukrayna hökumətinin zorakılığına və soyqırımına məruz qalmış insanları qorumaq Putin Rusiya xalqına əsas hədəfinin bu olduğunu deyirdi. O israr edirdi ki, biz Ukrayna torpaqlarını işğal etməyi planlaşdırmırıq. Kiməsə zorla nənəlisə qəbul etdirmək fikrində deyilik. Halbuki nasistlər və soyqırım iddiaları həqiqətə uyğun deyildi. Rusiyanın şəhər və qəsəbələrə amansızcasına hücumu Ukraynalıları birləşdirdi. Bombardımanlar davam edir. Amma sülh danışıqları haqqında son xəbərlərdən belə məlum olur ki, Rusiya artıq hökuməti devirmək fikrində olmadığını və Ukraynanı neytral bir ölkə kimi görmək istədiyini bildirir. 1991-ci ildə SSR dağılanda Ukrayna müstəqil dövlət statusu əldə etdi və yavaş-yavaş qərbə, yəni Avropa Birliyinə və NATO'ya doğru yönəlməyə başladı. Putin isə Sovet İttifaqının ləğvini Rusiyanın parçalanması kimi qiymətləndirərək prosesi geri döndərmək fikrinə düşdü. O Rusların və Ukraynalıların eyni soydan olduğunu deyir. Ukrayna tarixini görməzdən gəlir. Ukraynalıların heç vaxt dövlətçilik ənənəsinin olmadığını iddia edir. 2013-cü ildə Putin Ukraynanın Rusiya yönümlü prezidenti Viktor Yanukoviçə təzyiq edərək onun Avropa Birliyi ilə ticarət və siyasi əməkdaşlıq müqaviləsi imzalamasına mane oldu. Ukrayna xalqı buna etiraz olaraq meydanlara çıxdı və Yanukoviç 2014-cü ilin fevral ayında vəzifəsindən getmək məcburiyyətində qaldı. Buna cavab olaraq həmin il Rusiya Ukraynanın cənubundakı Krımı ilhaq etdi. Ardınca da ölkənin şərqindəki silahlı separatçılara açıq dəstək verməyə başladı. 2015-ci ildə kövrək bir atəşkəs razılaşması əldə olundu. Ardınca Minsk razılaşması imzalandı, amma tətbiq edilmədi. Separatçılarla Ukrayna arasındakı qarşıdurmada o vaxtdan etibarən 14 min insan həlak olub. Rusiyanın Ukraynaya hücumundan az əvvəl Putin Minsk razılaşmasını pozaraq separatçı Donetsk Xalq Respublikası və Lugansk Xalq Respublikasını müstəqil dövlətlər kimi rəsmən tanındığını açıqladı. Ardınca da NATO'nu Krımda müharibəyə başlamaq istəyində və Rusiyanın milli gələcəyini təhdid etməkdə günahlandırdı. Ukrayna prezidentinin müşaviri Mikhail Podolyak, Rusiyanın Ukraynada irəliləyə bilmədiyini və yaxın günlərdə atəşkəs razılaşması üçün bəzi addımlar ata biləcəyini deyib. Hər iki tərəf sülh müzakirələrində irəliləyiş olduğunu bildirir. Podolyakın sözlərinə görə Putin tələblərini yumşaldıb. Krımın Rusiya ərazisi sayılması, Donetsk Xalq Respublikası və Lugansk Xalq Respublikasının müstəqilliyinin tanınması müharibənin başlanğıcında Putinin tələbləri bunlar idi. Eyni zamanda Ukrayna konstitusiyası dəyişdirilməli və NATO və Avropa Birliyinə qatılmamaq öhdəliyi ora əlavə edilməli idi. Hələ ki Krım, Lugansk və Donetsk bölgələrinin taleyi qalmaqdadır. Ancaq hesab olunur ki, bu mövzu daha sonra gündəmə gətirilə sülh danışıqlarına mane olmaya bilər. Digər tərəfdən, Putin Ukrayna prezidentini dəyişib ölkədə Belarusdakı kimi oyuncaq hökumət qura bilməyəcəyini qəbul etmiş kimi görünür. Ekspertlər hesab edirlər ki, Rusiya tələblərini yumuşaldı və delimitarizasiya və neytrallıq şərti ilə Ukraynanın orduya və donanmaya malik ölkə olmasını mümkün sayır. Belə görünür ki, Putin daha məhdud siyahı ilə kifayətlənmək məcburiyyətində qalacaq. Amma Rusiyanın danışıqlarda xoş niyyətli hərəkət etmədiyini düşünənlər də var. Fransanın Xarici İşlər Naziri hesab edir ki, silah gücünə razılaşma əldə edilməz. Moskvanın sülh müzakirələrindən əvvəl atəşkəs elan etməsi daha doğru olar.
Prezident Vladimir Zelenskinin müşaviri deyir ki, Ukrayna dərhal atəşkəs elan olunmasını və Rusiya hərbi qüvvələrinin ölkədən çıxarılmasını tələb edir. Öz təhlükəsizliyini təmin edəcək razılaşma əldə edilməsini və mümkün hücumlara qarşı bir neçə ölkənin birlikdə onu müdafiə etməsini istəyir. Ekspertlərin sözlərinə görə, qərb ölkələri də Rusiya qoşunlarının Ukraynadan tamamilə çıxarılmasına tərəfdardırlar və dondurulmuş münaqişə vəziyyətini qəbul etmirlər. Digər tərəfdən, bəzi məsələlərdə Ukraynanın da mövqeyi yumuşalmış kimi görünür. Son çıxışlarının birində Zelenski bildirdi ki, Ukraynanın heç vaxt NATOya üzv ola bilməyəcəyi fikri ilə barışmaq lazımdır. Müharibədən əvvəl Zelenski tez-tez Ukraynanın şərqindəki əskərlərə baş çəkirdi. Putin Ukrayna ilə razılaşma əldə etməyə çalışa bilər. Amma son zamanlarda onun qərbə və xüsusilə də NATOya nifrəti xeyli artmış kimi görünür. Onun fikrincə, qərbin ancaq bir məqsədi var: Rusiyanı parçalamaq və sonra da yox etmək. Müharibədən əvvəl Putin NATOdan bəzi şeyləri tələb etdi. Şərqə doğru irəliləməni dayandırmaq, alyansa 1997-ci ildən sonra üzv olan ölkələrdən NATO qoşunlarını çıxarmaq və həmin ərazilərdəki hərbi strukturları ləğv etmək, Rusiyanın sərhədlərinə yaxın ərazilərə, yəni Mərkəzi Avropa, Şərqi Avropa və Baltik ölkələrinə silah yerləşdirməmək. Putinin sözlərinə görə, Qərb SSR-i dağılmazdan bir qədər əvvəl 1990-cı ildə verdiyi sözə NATO'nun şərqə doğru genişləndirməyəcəyi vədinə əməl etməyib. Avropa liderləri isə tarixi bir yol ayrıcında olduğumuzu düşünürlər. Almanya kansleri Olaf Scholz düşünür ki, Putin öz dünya görüşünə uyğun olaraq Avropanı ələ keçirmək istəyir. ABŞ prezidenti Joe Biden Putin'i hərbi cinayətkar hesab edir. Fransa prezidenti Emmanuel Macron və Scholz Avropa qitəsinin bir dönüm nöqtəsində olduğunu bildirirlər. Müharibədən əvvəl Rusiya tələb etmişdi ki, ABŞ-ın nüvə silahlarının digər ölkələrin ərazilərinə yerləşdirilməsi qadağan olunsun. Onda ABŞ buna müsbət reaksiya vermişdi. Amma indiki durumda məsələnin müzakirə edilməsi ehtimalı çox azdır. Rusiyanın qərbə daha çox hərbi və aqressiv ultimatumlar göndərməsinə hazır olmalıyıq. Rusiyanın Ukrayna hücumunun qərbin reaksiyası Putini heyrətə gətirdi. O NATO üzvlərinin Ukraynaya qoşun yeritməyəcəyini əvvəldən bilirdi. Amma Rusiya iqtisadiyyatına artıq indidən sarsıtmağa başlamış sanksiyalarla üzləşəcəyini gözləmirdi. Avropa Birliyi, ABŞ, Böyük Britaniya və Kanada Rusiyaya qarşı xeyli sayda sanksiya tətbiq etdilər. Rusiya Mərkəzi Bankının aktivləri donduruldu və qərb ölkələri Rusiyanın bəzi banklarını SWIFT sistemindən çıxardılar. ABŞ Rusiyadan neft və qaz idxalını qadağan etdi. Avropa Birliyi qarşıdakı bir il ərzində təbii qaz idxalını 1/3-ə qədər azaldacağını, Britaniya isə ilin sonuna Rusiya neftinin idxalını tamamilə dayandıracağını açıqladı. Almanya Rusiyanın Şimal Axını 2 təbii qaz boru xətti layihəsinin davam etməyəcəyini bildirdi. Avropa Birliyi, Britaniya və Kanada öz təmanlarını Rusiyanın aviasiya şirkətlərinə qapatdılar. Putinə, Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrova və Kremlə yaxın bir çox şəxsə sanksiyalar tətbiq olundu. Ukrayna ilə mümkün sülh razılaşmasının bu sanksiyaların ləğvinə səbəb olmayacağını bilən Putin diqqətini Rusiyadakı müharibə əleyhdarlarına yönəltdi. Son 20 gün ərzində ölkədə təxminən 20 min aksiya iştirakçısı saxlanılıb. Müstəqil media qurumlarının çoxu qapadılıb. Müxalifət liderləri də ya məcburən ölkədən qaçdıqları, ya da Aleksey Navalny kimi həbsə atıldıqları üçün Rusiyada hər hansı siyasi müxalifət qalmayıb. Putinin qəzəbi sanki getdikcə daha çox artır. O Rus xalqı vətənpərvərləri xainlərdən və əclaflardan seçə bilir deyir.